Salam, Günün Analitik proqramında hər birinizi xoş gördük. Bugün Elmar Vəliyev sui-qəstinin ətrafında cərəyan edən proseslər haqqında danışırıq. Uzun müddətdir ki, gündəm trendini boş buraxmayan Elmar Vəliyev cinayətinin arxasında duran bəzi gizlinlərə aydınlıq gətirmək üçün kiçik təhlil səyahətinə çıxaq. Əvvəlcə qısa bir haşiyəyə çıxıb altını çıxaraq qeyd etmək istəyirəm ki, Elmar Vəliyevin güllələnməsi olayı nə qədər emosional məsələ kimi görünsə də, bu məsələnin arxasında bilinməyən, ictimaiyyətə açıqlanmayan çox dərin faktorlar gizlənir. Rusiya vətəndaşı olan Yunis Səfərovun hansı formada silah əldə etməsi haqqında verilən məlumatlarda isə yalnız bildirilir ki, artıq bir ildir ki, polis əməkdaşına hücuma görə axtarışdaymış. Yunis Səfərovun Gəncə Mühafizə İdarəsinin əməkdaşına hücum edərək ona bir neçə zərbə indirdiyi və onun xidməti silahını götürərək aradan çıxdığı deyilir. Xırda uğurlu hadisəsinin üstünün belə bir neçə gündə, bəzən isə bir neçə saatda açıldığı halda bir polis əməkdaşının silahının yoxa çıxması kimi böyük bir cinayətin üstü nəyə görə bir müddətində açılmamışdı? Gəlin hadisənin baş verdiyi gün verilən açıqlamalara nəzər yetirək. Ölkə prezidentinin köməkçisi, ictimaiyyətlə əlaqədar və məsul şəxs Əli Həsənov dərhal açıqlama verərək qeyd etdi ki, bu sıradan cinayət hadisəsidir. Əli Həsənovun bu hadisəni məişət hadisəsi halına gətirməsi prosesində marağı nə ola bilərdi? Ölkənin rəsmi şəxslərindən birinin, bəlkə də birincisinin bu qədər böyük bir siyasi səhv buraxmasının bəlli səbəbləri var idi. Yəqin ki, Həsənov cəmiyyətin rekrutasiya olunmasında maraqlı deyildi. Hadisədən bir neçə saat sonra ölkənin təhlükəsizliyi orqanlarının bircə yaydığı məlumatda bildirildi ki, bu hadisə terror hadisəsidir. Sual olunur, bu terroru etməkdə kimlər maraqlı ola bilərdi və nəyə görə məhz Elmar Vəliyev? Çünki Elmar Vəliyev ölkədə strateji bir rayonun icra başçılarından biridir. Ancaq Elmar Vəliyevin daha bir üstünlüyü də var idi. O, sosial şəbəkələrdə ən çox müzakirə olunan məmurlardan biridir. Daima sərt rəftarı ilə insanlarda qıcıq yaradırdı. Elmar Vəliyevin vurulması planı əvvəlcədən hazırlanmışdı. Yəqin ki, hamının fikrindən yayılan bir məsələ var. Kimin necə idarə etdiyi bilinməyən bir neçə sayt açılmışdı. Elmar Vəliyev haqqında cəmiyyətdə qıcıq yaradıcı yazılar dərc edilirdi, hətta söyüşlə. Bu, bizə bəzi məqamları xatırladır. Prezident seçkiləri dönəmində aktiv bir təbəqə var idi ki, söyüş kampaniyasında yaxından iştirak edirdi. Xatırlayırsınızmı? Elmar Vəliyevin vurulma senarisinin A planı kifayət qədər uğurlu baş tutdu. İndi sırada B planı var idi. Elmar Vəliyevin vurulması və cinayətin müəyyən istiqamətə yönləndirilməsi gərəkirdi. Kifayət qədər xaos yaradılmalı və vətəndaş qarşı durması olmalı idi. Birinci Mingəçevir elektrik stansiyasında partlayış baş verdi və ölkə bir gecədə qaranlığa qərq oldu. Sizcə bu nədən xəbər verirdi? Elmar Vəliyevin icra hakimiyyətinin qarşısında vurulması və icra hakimiyyəti ətrafında olan bütün kameraların sıradan çıxarılması var idi. Sizcə qəribə gələ bilər, ancaq ölkənin bir qismi informasiya blokadası halında saxlanılarkən, digər tərəfdən də insanları üsyana səsləyən müəyyən qüvvələr öz fəaliyyətində idi. Hadisənin baş verdiyi həftədə Gəncədə növbəti aksiya baş verdi. Bu aksiyada iki polis əməkdaşı da öldürüldü. Təcrübədə belə bir hal var. Polis əməkdaşları ancaq çevriliş halında öldürülür. Bəli, ilkin qığılcımlar yaradan bu cinayətin arxasında duran çevriliş planının alışdırılmasında yaxından iştirak edən üsyan küləyinin qarşısı alındı. Ancaq necə? Ölkə prezidenti özü belə fərqində olmadan xarici qüvvələrin ona verdiyi bu mesaj gələcəkdə baş verə biləcək daha güclü hadisələrdən xəbər verirdi. Bunun qarşısı necə alındı? Bu ssenarini yazanlar ən pis halda C planını da hesablamamış ola bilməzdilər. Elmar Vəliyevin əhalinin nifrətini qazandığını, yersiz söyüşlər söydüyünü, bu səbəbdən də Yunis Səfərovun onu vurduğunu bildirdilər. Daha sonra dini məsələlər ortaya atıldı. Siyasi elitanın ən yaralı yeri olan dini məsələlər əsas müzakirə predmeti idi ki, bunu da Yunis Səfərov olayında istifadə etdilər. Yenə də iki tərəfli qarşıdurma yaratmağa nail olacaqlarını ehtimal edirdilər. Ancaq Azərbaycan cəmiyyəti bu məsələni də kifayət qədər soyuqqanlılıqla qarşıladı. Elə bu fonda istədiyinə nail ola bilməyən qüvvələr
Qəfildən oyandılar ki, planın A bəndində gözdən qaçırdıqları bir məqam var, o da Yunis Səfərovun Rusiya vətəndaşı olması. Əhalidə Yunis Səfərovun Elmar Vəliyevin məhz sakinlərə qarşı etdiyi kobud rəftara görə vurduğu təsəvvürü yaradıldı. Ancaq bu günə qədər nə istintaq başa çatıb, nə də ki məhkəmə olub. İndi əsas diqqət çəkən məsələlərdən biri də budur ki, yenə də sosial media üzərində Putinin Rusiya vətəndaşı olan Yunis Səfərova sahib çıxacağı şayələri yayılır. Cinayətin dolayısıyla bu çevrilişə bənzər planın müəllifi olmağı açıq-aşkar üzərinə almayacaq qədər ağıllı olan Rusiya yenidən bu dezinformasiyaları gündəmə sızdırmaqda nəyə nail olmaq istəyir? Bilmək olmaz, bəlkə də cinayətin D planda var.